Salam değerli izleyiciler, bu videoda sizlere Dövlət İmtihan Mərkəzinin abituriyent jurnalındakı ümumi orta 9 illik təhsil səviyyəsi üzrə buraxılış imtihanı modelinə dair tapşırıq nümunələri ilə tanış edəcəm. Bundan öncəki videoda 9-cu sinifin dil qaydalarını izah etmişdim. İndi isə mətin suallarını izah edəcəm. Bu videoda bədii mətni izah edəcəm. Növbəti videoda isə publistik mətni izah edəcəm. Suallara cavab vermədən öncə mətni bir dəfə başdan ayağa oxuyub, mətnlə tanış olmaq lazımdır. Ondan sonra isə təkrar suallar üçün mətnə müraciət edəcəyim. 11-ci sualda mətnə əsasən doğru fikri soruşur. Burada iki şəxsdən söhbət gedir. Bir mətndəki qızdan və bir də hadisəni danışan şəxsdən. Zəhmətinin bəhrəsini görür, bəli, qız bəhrəsini görür zəhmətinin, çünki zəhmət çəkib, kəklik otu toplanmışdı və onu sataraq pula çevirə bilir. İki də deyir ki, ötkəmdir. Ötkəm dilli dilavər, loğğa deməkdir. Qız isə bu xüsusiyyətlərə malik deyil deyə demək ki, bu yanlışdır. Xoş niyyətli idi hadisəni danışan, bəli, xoş niyyətli bir şəxs idi. Həssas qəlbli idi ki, qarşısındakı insanın hisslərini duya bilirdi. Kəklik otu üçün gəldiyi məkanın əliboş qayıtmır. Xeyr, bura kəklik otu üçün gəlməmişdi. Mətnin də başlığında Narzan bulağına getdiyini söyləmişdi. Demək ki, burada da 5 yanlışdır. Və beləliklə doğru cavablar 1, 3, 4 cavablar olacaqdır. 12-ci suala keçirik. Mətində yalnız iki nəfərdən söhbət getmədiyini tünd qara hərflərlə verilmiş hansı sözlə başlayan cümlələr əsasında müəyyən etmək olar. Burada gördüyünüz kimi yox sözü ilə başlayan cümlədə qaçaraq da qoyub o biri adamların yanına tələsirdi. O biri adamları deyirsə demək ki, bunlardan başqa da şəxslər varmış, biri 3 olacaqdır. Və bir də burada pulu alıb, yox, qaça-qaça o biri yoldaşlarının yanına getdi. Demək ki, yenə də burada da başqa bir şəxslərin olduğunu bu ifadələrə əsasən müəyyən etmək olar. Ona görə də cavabımız 2-3, yəni C variantı olacaqdır. Mətndə hansı fikirlər ehtimal şəklində verilir? Burada ehtimal şəklində olan fikirlər qızcığazın yuxusuz olması fikridir bir. Çünki gördüyünüz kimi burada görürsünüz, yazır ki, bəlkə, yəni bəlkə ehtimal bildirir. Əllərinə tikan batıb, yeri gönüyüb, gecəni də yata bilməyib. Yəni gecəni yata bilməyibsə demək ki, yuxusuzdur və bu da bir daha qeyd etdiyimiz kimi ehtimal şəklində. Burada da bəlkə güman, şübhə, ehtimal bildirən modal sözdür deyə biri bu. Bir də kəklik otu yığıb satan qızın əllərinin zədələnməsi məsələsi var. O da elə həmin cümlədə əllərinə tikan batdığını deyir. O da ehtimalda elə həmin cümlədə ifadə olunub. Demək ki, cavabımız A olacaqdır. Hansı fikir hadisəni danışan şəxsin xarakteri və əməlinə uyğundur? Yaxşılıq edən yaxşılıq tapar bu deyil. Çünki bu mətndə hər hansısa bir yaxşılığın müqabilində yaxşılıq fikri vurğulanmır və ya birinin hər iki nəfərin, hər iki tərəfin yaxşılıq etdiyi də göstərilmir. Çörəyi ver çörəkçiyə, birini də üstəlik bu fikirdə yoxdur ki, yəni birinə yaxşılıq edirsən, o da qarşılığını verəcəkdir. Yəni çörəyi anlayacaq bir insan. O fikirdə yoxdur. Yaxşılıq insanlıq sənətidir, bəli. Yaxşılıq burada hadisəni danışan şəxsin timsalında görsənir ki, və onda bu mətndə sualın şərtinə uyğun kimi D variantını götürə bilərik. 15-ci sual, mətndə çərçivədə verilmiş hissə ilə bağlı doğru fikirləri müəyyən edin deyir. Çərçivə daxilində verilən gördüyünüz kimi buradır. Burada sevinçsizlərinin səbəbi göstərilir. Bu, doğru fikir olacaqdır. Gördüyünüz kimi, uşaq
sevinir. Və səbəbi də odur ki, əziyyətlə topladığı kəklik otunu sata bilmişdi. Və bir də tərəflər razılığa gəlirlər. Bu fikir də doğrudur ki, artıq gördüyünüz kimi burada deyir hələ qiymətdə də aşağı düşərəm və razılığa gəlib satırlar. Satır daha doğrusu. Demək ki, uyğun variant bu olacaqdır. 1-2, yəni B variantı. Yox sözü ilə başlayan abzasın son cümləsində üzərində rəqəm yazılmış hansı söz çıxarırsa cümlədə məcazi mənalı söz olmaz. Yox sözü ilə başlayan cümlə burdandır. Və burdan bu 5-i götürsək, çünki saçları bezir deyir. Bu, insana xas xüsusiyyətli bezmək. Demək ki, saçlar bezməz. Bu, məcazi mənada işlənibdir. Bu çıxarılsa məcazi mənalı söz qalmaz. Ona görə də cavabımız Y olacaqdır. E, 17-ci sual. Mətndə altına xətt çəkilmiş ifadələrlə bağlı hansı fikirlər Euler-Venn diaqramında sual işarəsinin yerinə yazıla bilər? Yəni, hər ikisində ortaq cəhət kimi götürülə bilər. Həmin ifadələr nə idi? Siz də geri qayıdıb o mətnə baxa bilərsiniz. Biri, birinci cümlədə gözünün birini yumur ifadəsi idi. İkinci isə elə bir bayaqdan üzünə düşən günəş indi qızcığazın üzünə qondu ifadəsi idi. O da hər iki ifadə üçün ortaq cəhət. Hadisəni danışanın müşahidələrinə əsaslanır. Bəli, hər ikisi danışan şəxsin gözünün qarşısında baş verib. Çünki hadisəni danışan odur. Hər ikisini də ifadə edir. Demək ki, 3 doğru olacaqdır. Sevinç hissləri ifadə olunmuşdur. O, burada aid olan fikirdir. 4-ü yazmarıq. Qızcığazın üz cizgilərini ifadə edir. Bəli, hər ikisi qızcığaz üçün idi ki, o da... Ortaq cəhət kimi, yəni ortaya qeyd etmək olar. Ona görə də cavabımız D-dir. Digərləri isə hərəsi bir tərəfə aid fikirdir deyə onları yazmırıq. Biz ortaq cəhət olaraq qeyd etməliyik. Hansı nümunələr əvvəlində bu işarə qoyulmuş ifadəni əvəz etsə, həm məcazilik və ya həqiqilik, yəni məcaz isə məcazi, həqiqət isə həqiqi, həm də semantik, yəni semantik məna deməkdir. Məna baxımdan dəyişməz deyir. Buradakı ifadə gözlərinin qabağından getməmək ifadəsi məcazi mənalı ifadədir ki, o zaman 1-i və 4-ü həmən çıxırıq. Çünki bunlar həqiqi mənada olar əgər ora qoysaq. Burada şərt var. Məcazi ifadədir deyə məcazi lazımdır. Və bir də semantik baxımdan, yəni məna baxımından deyir. Və bu zamanda gözləri yol çəkmək ifadəsini çıxacaq, çünki bura gətirib, bura qoysaq məna cəhətdən uyğun gəlməz. Amma 2 ilə 3 həm məcazilik baxımından xəyaldan getməmək və hafizəsindən silinməmək, həm də məna cəhətdən uyğundur deyə cavabımız 2-3, yəni C olacaqdır. Cədvəli mətnin bütün tərkib hissələrini əhatə edən plan formalaşdırmaqla tamamlayın. Bildiyimiz kimi, mətnin 3 tərkib hissəsi var. Giriş, əsas və nəticə. Deməli, hər əsinə aid biri olmalıdır. Çünki bütün tərkib hissələrini əhatə edən deyil. Və birinci sütunda ilk təklif yazıb, ilk təklif gördüyünüz kimi birinci ilə abzasdan yaxınlaşıb, dedi, daha kəklik otu istəyirsən. Deməli, ilk təklif buradadır deyə. Giriş hissəsi olaraq yazacağım bura. İkini boş buraxıbdı. Dağ qızının sevinci yazıbdı 3-də. Və dağ qızının sevinci gördüyümüz kimi buradan başlayır. Yəni kəklik otunu satandan sonra. Bu da mətnin əsas hissəsidir deyə. Burada yazacağım əsas. Demək ki, bütün tərkib hissəsi deyərkən giriş var, əsas var, deməli bir dənə də nəticə olmalıdır. Buranı tamamlamış olduq. Buradan da ikisini özü vermişdi, biri qalacaqdı. Burada təbii ki, nəticə hissəsindən olmalıdır. Yəni, bu sonuncu cümlə ilə bağlı olmalıdır ki, onu da bu şəkildə yazmaq olar.
Yani zaten buranı kaydetmiştik. Bura kalır. İkinci ise ki unutulmaz anlar veya hayalinden gitmeyen anlar veyahut da ki dağ kızının hayalinden gitmeyen görkəmi diye əlavə etmək olar. Keçirik növbəti suala. Cədvələ əsasən mətndə hadisəni danışanın daxili hisslərini ifadə edən fikirlər yazın. 3 hissədə istəyir. Bir, kəklik otunu alandan əvvəl, kəklik otunu alandan sonra, bir də hər iki halda. Bunu da belə yazmaq olar. Kəklik otunu alandan əvvəl necə idi? Narahat. Kimin üçün narahat idi? Qızın vəziyyətindən narahat idi. Veya kızın vəziyyəti onu narahat edirdi yaza bilərsiniz. Veya da ki, kızın vəziyyətini düşünürdü. Qızcığaza acıyırdı. Kızın çektiği əziyyətə görə ona yazığı gəlirdi vs. Bu kimi fikirleri kəklik otunu alının əvvəl hissəsinə yaza bilərsiniz. Hər hansı birini yazsa doğrudur. Kəklik otunu alandan sonra isə məmnun idi. Nədən məmnun idi? Qızcığazın sevinci onu məmnun etmişdi. Sevindirir. Qızcığazın sevinci ona toxdaqlı gətirir. Az da olsa narahatlığı gedir. Hər iki halda isə qızcığazın uşaq saflığının gözəlliyindən təsirlənir. Yəni sevgi doludur, həssasdır, qızcığazın duyğularını, halını yaxından başa düşür kimi ifadələr qeyd edə bilərsiniz. Bu mətnlə bağlı bu qədər suallar. Diqqətinizə görə təşəkkürlər. Növbəti videoda isə digər mətnlə tanış ola bilərsiniz. Hər kəsə uğurlar.